Bura Ucar rayon 5 sayılı tam orta məktəbin ayaq yolusudur. Bu ayaq yolu uzun istismar müddətin başa vurub demək olar ki və oğlan qız ayaq yolusu da yanba yandı. Baxa bilərsiniz, burada heç qapısı da yoxdur bunun. Bu vəziyyətdədir. Divar çart-çart gedir. Baxa bilərsiniz. Qapısı da yoxdur. Biabırçılıqdır. Yəni bu vəziyyətdə tam orta məktəbin ayaq yolusu, yəni bu vəziyyətdə biabırçılıqdır. Baxın, burada qızlar üçün ayaq yoludur. Daha doğrusu ibtidai sinifə məxsus olan ayaq yoludur. Bu da bu vəziyyətdə. Bizim burada körpə balalarımız məktəbdə olur, dərs keçirlər. Bax, bu vəziyyətdə bunu bütün orqanlara çəkmişəm. Yararsız vəziyyətdədir. Müraciət eləmişəm ki, bu iki ayaq yolunun arası mümkün qədər tutulsa lap yaxşı olar. Ayaq yolunun qapıları yoxdur, ayıbdır. Burada körpə balalarımız bura gəlirlər. Olmaz belə şeylərə fikir vermək lazımdır. Baxın, uşaqlar buradadır. Axırı çox nəhayət bir neçə sözdən sonra gətirib bura 3 dənə şifə vurublar. Bu belə də düz gəlmir. Belə. Mən lazımı organlardan xahiş edirəm, kömək eləsinlər. Bu məktəbin ayaq yolusu düzəlsin. Nədir? Burada 100 dənə kub yollar ayrılsın, ya qapı qoyulsun, ya bu ara kəsmə olsun. Oğlan ayaq yolusu, qız ayaq yolusu, körpə uşaqlardır. Bunlar nə qanır? Amma bu günlərim orada ara kəsmə yoxdur. Belə olmaz. Bu yeganə məktəbdir ki, 5 nömrəli məktəb bu vəziyyətdədir. Baxımsız vəziyyətdədir. Ucar rayon 5 nömrəli məktəbin həyətidir. Burada istilik sistemi var. Baxa bilərsiniz, nasosxanası var. Bu məktəbin də istiliyi var. Bu məktəbin həyətində iki məktəb var. Bu iki məktəb də biri odunla qızınır, biri isə qazla qızınır. Odunla qızınan körpə ibtidai sinif tələbələridir. Burada yəni odunla qızdırırlar. Ancaq bu yekə məktəbdə isə qaz var. Qazla çalışır bu məktəb. Bəli, baxa bilərsiniz. Bugünkü günü bu məktəbi odunla qızdırırlar. Baxın. Yəni bu odun yəni bu nə dərəcədə düzgündür və bu məktəbin hər bir şeyi var, hər bir istilik sistemi, qaçaqar deyilən sistemdir, atapleni sistemi, bu yekə məktəbə istilik sistemi veriblər, ancaq bu kiçik məktəbə istilik sistemi yoxdur. Burada ancaq odunla qızdırılır. Əziyyət çəkir xadimələr, xadiməçilər də əziyyət çəkir. Və buna baxmayaraq bura baxan yoxdur. Mən bilmirəm nəyə görə burada körpə balalarımız oxuyur. Bu balalara da yəni diqqət eləmək lazımdır. Baxın, odun doğrayırlar. Mən müəyyən orqanlardan istəyirəm, müraciət edəm və onlardan kömək istəyirəm ki, bizim məktəbə də vaxt ayırsınlar, məktəbə də baxsınlar, bu məktəbin də istiliyin bərpa eləsinlər. Sizdən xahiş edirəm. Məktəbin qazı var, atapleniyası var, amma bu məktəbin həyətində iki məktəb var. Məktəbin biri atapleni sistemidir, biri isə odun. Belə.